Hörmətli izləyicilər, hazırda Sultəpə qəsəbəsində elektrik enerjisinin verilməməsinə görə problem yaranıbdır. İndi biz sakinlərə yaxınlaşacağıq, onlar öz problemlərini sizə anladacaq. Özünüzü təqdim edin məlum. Şirinov Xəyyam, Sultəpə qəsəbə sakini. Deməli qardaş, məsələ budur ki, 10 ildir bizə elektrik enerjisi problemi var. Yəni zamkaniya olur, məşət texnikalar sıradan çıxır. Bununla bağlı 10 ildir olan məsələni deməli iyun-iyul ayında şəxsən bizim soyduğumuz sıradan çıxıb. Yəni məhliyə gələn əsas xəyat yanıb külə dönür. Yəni bu günə kimdə həll eləmirlər. Sonra biz Azər İşıqa müraciət elədik. Daha doğrusu Facebook üzərindən prezidentinə kopyaladım. Prezidentə müraciət elədim. Bizi də görürsən. Aha, buyurun. Ondan sonra Azər İşıq bizdən əlaqə saxladı. Atamdan xahiş elək ki, o uşaq statusu, postu filandı, bəs məkəndi, bəs təzə transformator gətirəcək və narahatçılığa son qoyulacaq. Lakin... Söz gedən bu transformatordan gəlir. Bəli, bəli. Və gətirib qoyublar. Bəli, gətirib. Bir aydan sonra transformator gətirib qoyulub. Avqust ayın əvvəlində. Avqust ayın əvvəlindən qoyulsa da 80 gün keçib, yəni 9-10, 11-ci küsələr üçün nəzərdə tutulub. 80 gün keçməsinə rəğmən, bugünkü günə də Azər İşıq gəlib bu kabelləşməni aparmıyor. Yəni kabel var, sadəcə olaraq transformatordan çıxan xətti kabelə qoşmur. Burada bir 9-cu döngədə Araz müəllim var. Deyir, Vüqar Əhmədovun, Azər İşıq sədrinin qohmuyam, bunu mən gətirmişəm. Özünü qohumu kimi təqdim edir. Bəli, bəli, özüm də baş mühəndisəm Azər İşıqda, bunu mən şəxsi hesabıma gətirmişəm. Zəhmət çəkin, pul yığın, pul yığmasız sizə elektrik enerjisi verilməyəcək. Oba marketdən, Uğur marketdən, digər marketlərdən pul yığıblar ki, çəkiləcək. Ondan sonra cəmaat etiraz eləcək, əgər dövlət bunu ayırıbsa, bu transformatoru. Bundan sonra başladılar cəmaatın pulunu qaytarmağa. Vətəndaşlardan pul yığırdılar ki, bu sayğaca, bu transformatora sizi qoşsunlar. Bəli, yəni burada adamlar da var, təsdiqləyə də bilərlər. Nə qədərdən yığırdılar adam başına? Birinci 300 manat deyirdilər. Adam başına? Bəli, bu Obamar çizədə 300 manatımız. Sonra şübləri 200, obşim 100 alver eləyirlər də nəysə. 100 manatdan Oba marketdən alıblar, Uğur marketdən 50 manat alıblar. Sonra söz-söhbət yarandan sonra qorxusundan qaytarıb verib. Bəs vətəndaşlardan necə? Özün vətəndaşlardan hələ ki yığmamışdı. 9-cu küçədən, şəxsən öz küçəsindən yığıb. Və deyib ki, 10-cu, 11-ci küçələr pul vermirsə, özləri bilər. Onda mən, Vüqar müəllim mənim qalam oğlu olduğuna görə öz küsəmə çəkirəm. Gedib kimə deyirsiniz deyil. Biz də dəfələrlə Azər İşıqa zəng eləmişik ki, Azər İşıq deyir çıxır, Araz müəllim maşinlikdir, bizim elə bir işçimiz yoxdur. Vüqar müəllimin elə bir qoxumu yoxdur, narahat olmayın, gəlib qoşacaq. Şəxsən 3 gün bundan öncə də biləcəri elektrik şəbəkə, elektrik şəbəkə Azər İşıqın nümayəndəliyi zəng elədi ki, gəlib qoşuruq evdə olun. 3 gündə avar olmuşuq, hamı gözür ki, gəlib qoşacaqlar. 3 gündür, hər gün deyək ki, saat 10 tamamda gələcəm, 10 tamamda gələcəm. Bəs elektrik enerjisini bugünə qədər haradan alırsınız? Bugünə kimi köhnə transformator var, oradan çıxan xət, bizə gələn xətdə problem var. Yəni, hər külək əsəndə, yağış yağanda, nə bilim, tesislik 37 dərəcədən yuxarı olanda şəxsən bizim 3 küsə yanır, sönür, yəni 130 dərəcə təcəvvür edir, volt. Teknik olaraq evimizdəki hər hansısa bir avadanlıq sıradan çıxıb. Bəli, şəxsən bizim soyducu yanıb. Bax, burada gördüyün nə qədər adam, hamısının evində texniki şeylər yanıbdır. Kadinik, paltar yanıb, televizor, deyə bax, hamısı. 5 dana verirsə da bu işıqa niyə pul veririz? Ya gəlsinə həll eləsinə, biz işıqa da pul verir, televizora da pul verir. Hal-hazırda da xəttimizdə, bax, orada xətt var, gelib çəkə bilərsiniz. Xəttdə qoşulmanı ilə qoşublar ki, zamkaniya bir dənə bu oldu ki, söv, cəmatın bütün texniki şeyləri də, nəvazımatlar yanıyor. Buyurun, davam edin. Məsələ burasıdır ki, əsas məsələ burasıdır ki, yəni bu Araz müəllimi əgər Vüqar müəllimin adından istifadə edirsə, gəlsin Azər İşıq deyilsin ki, mənim işgüzar nüfuzuma xələr yetirirsən Araz müəllim. Mühafizə orqanları vasitəsi və digər vasitələrlə gəlsin tutsun aparsın da, qardaş. Deməli, bunlar əlbirdir. Dövlət sadəcə pulu ayırıb, təyin edib, sadəcə olaraq Vüqar müəllim və digərlər əlbir olaraq, yəni biz elə düşünürük, əlbir olaraq dövlət əmlakını təzədən bizə puluna satmaq istəyirlər. Buradan prezidentə müraciət edirik ki, bu haqsızlığı görsün, son qoysun, yəni bu cür məmurları vəzifədə saxlamasın. Bu vəzifəyə məmuru təyin edəndə başa salsınlar ki, ən azından xalqa, millətə xidmət eləmək lazımdır. Yalandan xalqın əsəbi ilə oynamaq lazım deyil.
Yığılmışıq artık bu vaziyet. Yani bu cür memurları vəzifədən azad eləsin. İndi başka şey de diyebilirim. Sadəcə olarak özümü biraz toparlayıram. Olmaz belə. Başka ne problemimiz var? Bütün meselelerde bizde problem var. Bu ne vaxta kimi gəlir? Verici problem, təhsil problem, qaz problem. Yani problemsiz sahələr var mı ki? Buyurun, siz özü təqdim edin məlim. Özü təqdim edin. Eyvaz Ofiqar. Bak, kanalizasiyamız küçənin axırındayıq. Her dəfə zəng eləyirik. Her yağış yağanda bütün həyət üzr istəyirəm, nəcis suyundan dolur. Zəng eləyirik. Bəlkə bir 200 dəfələrdən gəlirlər elə. Tros salıb açırlar, pisə getdi. Gedəndən sonra her yağışda belə olur. Her yağışda gelip çəkə də bilərik bax. Zibilxana problemi görürəm mən orada. Bəli. Bəli, də çəkə bilər. Bax bələdiyyə gəlir ki, zibil pulu ver, zibil pulu gəlir yuma. Hani zibil? Şəxsən mən dünən zibil pulu vermişəm qardaş. Zibil pulu vermişəm amma zibil küçənin ortasında. Gəl çəkin də təsdiq verə bilərəm. Gəlib bir dəqiqə evdən gətirib verə bilərəm. Zibil pulu yığırlar amma gəlib zibilləri yığmırlar. Əlimizdə nə qədər? Bax bizim kanalizasiya problemimizi də həll eləsinlər. Qış gəldi, bax indi bu saatları qoşulmayıbdı şeylər. Aha, buyurun. Qış gəldi, qaz məsələsi. Qaz problemimiz başlayacaq təzədən. Qaz vermirlər. Yuxarı su dəfədə hamısı. Deyən kimi yalandan deyirlər ki, Qarabağda iş görülür, vaxtımız yoxdur, planımız yoxdur. Amma qiyməti gündə qaldırırlar, deyirlər ki, nə bilim, yaxşı eləyəcək. Yəni siz həm də qiymət artımına deyirsiniz. Qiymət artımına da bəli etiraz edirik. Hamı bilir də bunu da. 150 bəlkə də orada. Bir dəqiqə özür istəyirəm. 120 adıyla bizə 150 volt verir, vermir, bilmirik. Axı niyə belə olur? Toxum volt aşağı deyir. Bəli, volt aşağı. Mən bütün bu yayı əziyyət çəkmişəm. Bütün xalacanəklərim yanıb. Hələ bu il nədir? Keçən ildə mən izahat vermişəm onlara. Ərzəm də var orada. Belə olmaz axı. Əgər bu işıq verirsə, normal işıq versin, biz də yaşayaq da, adam balası kimi. Belə olmur axı. Azər işıqın sədri mavini deyir ki, Qarabağ məsələsi var, plan var, bəsməşəm var, yalandan istifadə edirlər. Qardaş, şəxsən, bax 8-ci küçədə şəhət bulağı var. O ayın 18 günü, 6-7 aydan sonra gəlib işıqlandırıb. O da mən deyəndən sonra ki, gəlib göyək burada ölçüb biçiblər. Onda şəhidin valideynləri qulaqlarından tutublar ki, gəlin o məsələni həll edin. Ondan sonra işıq vermək. Yəni yalandan Qarabağın adından istifadə eləməsinlər. Qarabağın uğrunda da vuruşan bu kasıb xalqdır. Onların hamısının balası bilirlər harada gizlənirdilər. Tay adını çəkmirəm. Siz özünüzü təqdim edin xanım. Eyvazova Əhsanə. Sizin nə problemləriniz var? Ümumiyyətlə bu işıq deyiniz. Bəli, bəli, işığa görədir. Yayda ventilyator işlədiyi yerdə dayanırdı. Neçə dəfələrlə zəng elirdik Azər işığa, gəlib düzəldəcək, yoxdur. İndi birazdan sonra başlayır. Kanalizasiya problemi, yağışlar gəlir, kanalizasiya daşır dolur evin içərisinə. Qaz problemi gəlir, qaz bu boydana yanır. Qazı tezdəndən çay qoyursan üstünə, qardaş. Çay qaynatmaq mümkün deyil qazda. Başa düşürsünüz mü? Heç kim gəlib baxmır. Heç kim gəlib nəzarət eləmir. Dünənlərsə gəlib qapını kəstirmişdilər ki, zibil pulu yığırıq. Kim gəlir zibil pulu yığır? Mənim qapımdan gəlib kim götürür zibili? Mənim əlil yoldaşım gedir zibil o deyə dünyanın başına aparıb atır. Övladımın biri şikəstdir. Qızım asma xəstəsidir. Özüm asma xəstəsiyəm. Mənim aldığım çörək puludur, bir də övladımın pensiyasıdır. Onu ilə mən nə qaz vururum, nə işıq vururum, nə onlara çörək alıb, nə yedizdirim onlara mən. İki qat qaldırıblar qiyməti, mənim kimi kasıblar qırılmalıdır, qardaş. Qırılmalıdır başına dönüm. Mən neçə gündür hava soyuqdur, bizim evdə peş yanmır. Bizim evdə peş yanmır, yorğanı birini batırışıblar. Çünki imkanım yoxdur yandırmağa. İmkanım çatmır yandırmağa. Həm də qiymət artımına görə. Belə olmaz. Bax burada hamı narazıdır. Bura yığılan hamısı kasıblardır. Qiymət artımına görə etiraz edirik. Transformatoru görə bu badımdan. Qardaş gəl mənim balaca mağazam var. Gəldirən mənə dedilər ki 100 manat pul verir. Nəyə görə? Niyə görə? Bura transformatoru qoyuruq. Biz öz hesabımıza qoyuruq. Özümüz almışıq. Mən dedim, mən verim. Bir belə transformatoru bu qara cəmaatın gücü deyil ki, alıb oraya qoya bilərəm. Mən vermədiniz. Mən vermədim. Qoşlar mı siz ora? Yox, qoşulmur. Qoşmuyorlar. Mən bilmirəm. Deyir bu,
9'a veririz. Nerede verim? 9'u küçüğe. Ben 10'uncu küçüğe. 9'a yıkılar. Yine hemen o yukar mevlim kalası oğlu diyelim. Tak bilmiyorum. Kim yıkıp, kim pul yıkıp, kim ne var. Dövbe seviyesini koydan transformatörle ne pul yıkılmalı ki? Sonra kimin sözü var başka? Kimin sözü var? Benim yokumdursa, ben ışıksız kalmalıyım kardeş. Benim pulum yoktursa, ben mecburi köçkünüm. Benim pulum yoktursa, ben ışık yandırmamalıyım. He? Benim Qarabağda kırılanlar, bir heyle Qarabağda şehidimiz oldu. Bak benim gibi kasıb anaların balalarıdır o kırılanlar, bildiniz? Gelip bakan yoktu, devlet bakmır, hiç kim bakmır. Başa düşürsünüz mü? Tamam. Hamı da hara gidi şehidin adı çekir. Mən filan qazinin anasıyam, mən filan şehidin anasıyam. Hayır! Onlara hiç bak aşağılamayın. Aşağılamak lazım değil şehitlerimizi, qazilerimizi. Yani deyirsiniz ki, belə deyək də, şehid ailelerini aşağılayırlar. Bəli, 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 bəli. Sadece, sadece. Kim kasıbdırsa kardeş, mən bunu yığıb verə bilmirəmsə, mənim işığımı gəlib qoşmayacaklar ora. Qoşmurlar. Mənim pulum yoxdur verməyə. İmkanım yoxdur. Başqa burada yaşayanlardan danışmaq istəyən var mı? Yanımda deyim, ne kardeş, gəlin. Dərdiniz deyim. Yığışmışsınız bu qədər yanama. Mənə prezidentə səslənir ki, bu cür məmurları xahiş eləm, vəzifəyə təyin eləməsin. Bunlar büdcə oğrularıdır. Bunlar indiki güzəlcə büdcəni talamaqdır, kardeş. Xahiş edirəm, bir normal adam qoysun, bir bunların birinci psixologiyasında yoxlasın. Heç bunlar adama cavab verəndə adam kimi cavab vermir. Elə bir bunların dədəsinə borcluyuq və yaxud Azərişik dövlət büdcəsi bunların dədəsinin şəxsi fondudur. Bunlar birinci işib verilməz bu işdən qabaq. Fikirləşirlər ki, burdan nə qədər eləyək ki, burdan pul mənimsəyə, pul yiyək. Olmaz axı belə, bəssə da. Prezident görmür, harcı siyasətli dəstəkləyir. Bəli, İran məsələsidir, Ermənistan məsələsidir. Xalqımızın yanında yox, dövlətin ərazi bütövlüyü, müstəqilliyi, suverenliyi bizim üçün əzizdir. Amma bir daxilə də nəzər eləmək lazımdır. Prezidentin nazirləri elə danışırlar ki, elə bir yat planetdirlər, onlar yaxşı yaşırlar, biz amacından qırılmıq. Bir girsinlər bir cəmatin içində, bir xalqın içində, görsünlər də nədər yaşır cəmat. Belə olmaz axı. Yəni, nəyə cəmat ki? Hörmətli izləyicilər, gördüyünüz kimi Sultəpə qəsəbəsində həm də burada zibillik problemi var. Gördüyünüz kimi zibil qutusu olmadığına görə insanlar zibili bax bu yolun kənarına atırlar. Eləcə də bu əraziyə Azərişıq tərəfindən transformator gətirib qoyulsa da, lakin bax bu vətəndaşları həmin transformatora toklarını bağlamırlar, elektriklərini bağlamırlar. Pul tələb eləyirlər. Kimin pulu var? Koşmurlar. Bak bir de bizim döngədə orada qəza vəziyyəti var. Deyil, qanuni yoldan qoşulub. Yerli şəbəkədə Sultəbən şəbəkəsi gəlib qoşub. Onlar da deyir ki, Araz müəllim Vüqar Əhmədovun qohumu deyil. Sonra da deyir ki, qohumudur, xahiş edilir, amma bizim adımız olmasın. Əgər Vüqar Əhmədovun qohumu deyilsə, belə deyək, maşinlikcə, niyə yerli şəbəkə imedi gəlib onun yaşadığı küçəyə xəndi çəkir? Amma digər şey, halbuki onu mən şahidim. Yəni bu mənə çox zəif deyil ki, gəlsin mən də ışığımı qoşdum da, niyə xeyr ola, mən zəif ışıqda oturmalıyam, bunlar güclüsündə oturmalıdır. Gəlsin almaya düzəlsin. Gəl çatdırmasa birini də versin o tərəfə qoşdum. Məsələ o ki, şikayət edəyəm biz, amma gəlib şəhəri çıxan ayrı adamdır. Elə işim gücüm yoxdur, elə nəsə elektrik cihazı yandırım. Bütün qışı da başlayayım onun borcunu ödəməyə, belə olmaz axı. Axı neyin elə düzgünlük eləsinlər də. Bağo qardaşdan, bağo qardaşın özündən 3 manat çıxırdı. Sonra 100 manat verib, oba marketin rəhbərliyiydi. Sonra 100 manat verib, sonra söhbət yayılan sonra 100 manatın o kişiyi verib. Bir dəfə ki, o işimdə çəkəyir. Bir dəfə ki, işimdə danışdırıb. Məlim, baxınız, sizə bu elektrik qoşmaq üçün sizdən pul istədilər mi gəlib? İstədilər, bəli. Nə qədər istədilər? Məndə nəzər 200, sonra 200, sonra 100 manat verdi. Üstündən bir 10-15 manat, 100 manatı qaytardılar. Artıq sözcəbət olduğuna görə qaytardılar. Sözcəbət deyirlər ki, biz bu məhliyyət üçün işıq verməyəcək. Bir dənə 9-da verir. İndi hazırda sizin o market işlədiyiniz marketdə elektrik sayğacından işləyən avadanlıqların vəziyyəti necədir? Çox zəif, heç işləmir demək olar. Tez-tez sönür? Bəli, bəli, çox zəif. Yəni, işıq burada 150-160 voltdur.
Yine orada yok. Bize de bir tane daha aktı ya şeyle bir şey. Ya sonra elave şey edeceğim. Bir dakika. Az dayıcılar gördüğünüz gibi Sultanpə qəsəbəsi sakinleri elektrik enerjisinin və yani kanalizasiya və zibillik probleminə görə etiraz edirdi. Bizi dinlədiyinizə görə hər birinizə təşəkkür edirik. Bizi dinləməyə davam edin. Kanalizasiya